Assambleyasında qaldırmamağa Azərbaycan tərəfindən xahiş edərək, bu problemi ATƏT-in Minsk qrupu çərçivəsində həll etməyə imkan yaradılmasını istəyirlər. Nə var, nə yox? Necə deyirsən? Salamatçılıqdır. Dünən Musagilin evinə bomba düşüb. Nə danışırsan? Salamatlıqdır? Anası ağır vəziyyətdədir. İndi oradadır. Apardılar şəhərə. Sonra nə var, nə yox? Lənkərandan 25 nəfər kömək gəlib. Silahları var? 2 dənə qoşəllə, bir də köhnə mauzer. Bəs o kimdir? Bakıdan gəlib, jurnalist. Növbətçi, yanıma! Yoldaş komandir Sıravi Mirzəyev əmrinizlə gəlmişdi. Növbəçi olduğu müddətdə batalyonda heç bir hadisə baş verməmişdi. Bu kimdir? Kim buraxdı bunu bura? Jurnalisti sizi görmək istəyir. Növbəçi, sənin vəzifən nədir? Batalyonun ərazisində kənar şəxsləri buraxmamaq yoldaş komandir. Ged öz komandirinə de ki, bir sutka səni qulbaqda saxlasın. Oldu yoldaş komandir. Əvvəlcə onu çağır, sonra gəl. Oldu yoldaş komandir. Bu jurnalistlər elə bilirlər ki, bura yel əsib qoz tökülür. Day demirlər ki, burada müharibədir. Bura göydən bomba tökülür. Busa günün bu vaxtında gəlib. Salam yoldaş komandir. Salam. Yoldaş komandir, mən Bakıdan gəlmişəm, qəzet müxbiriyəm. Sizdən müsahibə almaq istəyirəm. Dostum, o gün bura bir jurnalist gəlmişdi. Düşmüşdü şəhərin küçələrinə. Axtarıb, harada bağlı qapı tapmışdı, çəkmişdi. Dünən baxırdım. Deyirdi ki, güya cəmaat qaçıb. Bəs soruşan yoxdur ki, bu erməninin qabağını kim kəsir? Hə? Hökumət? Bəlkə sənin dədən? Hə? Yoxdur hökumət. Əgər olsaydı, bu cəmaatı bura buraxmazdı. Yığışdırıb aparardı bunlar buradan. Yoldaş komandir, mən... Gecə sən gərdəsən, səhər gəlib görürsən ki, qırat düşüb, ev eşiğini dağıdı. Yaxşı komandir, mən getdim. Get. Yoldaş komandir, mən o jurnalistin çətiklərinə görə cavabdək deyiləm. Abala, bura gəl. Yoldaş komandir, Sıravi əsgər Qeyrət sizin əmrinizlə gəlir. Yaxın gəl. Bilirsən bu neçə yaşdır? 15. Sən gərdən çıxara bilmirəm. 10 dəfə qovmuşam, gəlib görmüşəm ki, yenə sən gərdədir. Day qovmuram. Bax, bundan al intervini. Gör ki, sənə nələr danışır. Amma... Yoldaş komandir, mən hökumət şurası deyiləm. Hökumət şurnası olsaydım, gedərdim hökumətin yanına. Dəsin yanısı nə gəlir? İncimə, həqiqət budur. Oturmuşuz Bakıda, burdan xəbəriniz yoxdur. İnsanlar dəli kimidirlər, adi bir sözdən də alovlanırlar. Yoldaş komandir, yenə deyirəm, mən qəzet müxbiriyəm. Hökumətlə mənim heç bir əlaqəm yoxdur. Domino oynamaq istəyən geçsin, xarabasında oynasın. Salam komandir. Salam əleyküm. Salam əleyküm. Bilirsən, dostum,
Muharibede üç cür adam olur. Tank belinde şeke çektirenler, müsahibe verenler, bir de vuruşanlar. Bak bu boydan rayonda cəmi cümlət hanı ikicə dənə tank var. Onun birini cəmaat pul yığıb alıb. İndi Qaraqazı da ermənilərin qabağını kəsib. İkincisini hökumətiniz göndərib. Özününkilərə. Bax, indi Ağ evin qabağında onları qoruyur. Tank belində şəkil çəkdirənlər, bax, bu saat Ağ evin qabağındadırlar. Müsahibə verənlər də, bax, bu dəqiqə Ağ evin içində bilyard oynayırlar. Bizim batalyondakı vuruşanlardır. Belə. Nietzsche deyir ki, siz öləcəm. Siz Nietzsche mən... oxumusunuz? Hə, oxumuşam. Bəs mənə dedilər sizin ali təhsiliniz yoxdur axı. Bəyəm, ali məktəbdə Nietzsche keçirlər ki. Hə? Dostum, bir də sənə kim deyib ki, mənim ali təhsilim yoxdur? Var. Universitetdə oxumusunuz? Bəli. 6-cı kolonda. Sonra qovdular, getdim diplomu kalımada aldım. Bax belə. Nietzsche deyir ki, öləcəm, məni bu torpağa bastıracaqsınız. Sonra bu torpağı mənə görə sevəcəksiniz. Yaxşı dostum, indi biz nə qədər ölməliyik ki, bax bu torpağı sizlərə sevdirə bilək. Yox, komandir, mən o mənada demədim. Şairi çağırın bura. Başda, komandir. Dostum, məni bağışla. Dünən bütün günü başım ağrıyıb. Özüm də bərk yorulmuşam. Eşdirəm, komandir. Ooo, şair pis deyilsən, ha. Yaxşısan. Komandir, sənin qorxunla yaxşı olmaq olur. Yaxşı. Qonağı sənə tapşırıram. Gəzdir onu buraları, görsün nə var, nə yox. Başda, komandir. Mənsə getdim. Komandir, icazə verin, bir-ci dəfə sizlə döyüşə gedim. Yox, dostum, olmaz. Sən get, qələminlə vuruş. Ged bax, bu uşaqlardan yaz. Amma kişi kimi yaz. Həqiqəti yaz. Yaxşı mı? Sağ ol. Vay qaba! Bugün xalqımızın milli düşüncəsini ağır sınaqlar keçirən vaxtıdır. Bugün biz Buhari Ataran dövlətik. Defoltuq. Bunu hamı bilməlidir. Bu məsələdə hamı vaxtında iştirak eləməlidir. Təhlükə onu etmir. Rayonumuzun bölge merkezi komite tarafından tayin olunmuş birinci katibimiz onu başlı başına bırakın. Kalkın kaydına kalkın. Gəl görüm ha bura. Yerinə vur ha vurdu. Deyəsən katibi istifaya göndərmək istəyirlər. Bunlar çıxıb getdilər ki. Çıx gedə burdan. Əyədə nə yıxışmışsınız ha buralara? Cəmaat səngərdə qırılır. Siz burada toy toğlusu kimi düşmüşsünüz ortalığa. Yanınıza silah götürüb girin səngərə. Ya da rədd olun gedin xarabanıza. Bir də sizi buralarda görsəm, aparıb hamınızı qarqarda düşürəcəm erməninin qabağına. Cəmaada silah lazımdır, başa düşürsünüz. Silah! Patron lazımdır, avtomat lazımdır. Şəhərini qorusun, arvad uşağını qorusun. Mən bilmirəm, cəmaatı yola verim, erməni ilə vuruşum, yoxsa sizin göndərdiyiniz nazirlərin qulluğunda durum. Hərəsinin ağzından bir avaz gəlir, bilmirsən kimə qulaq asasan. Müxalifətçilər kimi danışırsan, yəni orada oturublar ki, tekanı sözün deyəsən. Burada müxalifət CK yoxdur. Burada torpağını qoruyan cəmaat var. Bilmirlər, siyasət zad nədir? Özləri də bombanın altında yaşayırlar. Bilirəm.
İndi diyeceksiniz ki, aynı şeyi ne kadar tekrar eləmək olar. Ama bu şehrin yası sizsiz de. Sizden başka derdimize kime gidip diyek? Rahmetdin oğlu, ne şehir, ne yiye. Sadece ülkenin yiyesi yoktu. Deyirəm bu uşaqlar yazıqdı. Göndərin onları bizim batalyonlara biraz təlim keçsinlər, döyüşdə sərçə kimi qırılmasınlar. Deyir, yox, sən könüllülərin sayını artırmaq istəyirsən. Güya bu könüllülər mənə dedemden miras qalıb. Deyirəm, yaxşı, bizim batalyona vermirsiniz, verin nazirliyin batalyonlarına. Şiringilə. Ona da razı olmalılar. Ha? Yax. Onda güman qalır ancaq Allaha. Silah olmayacaq. Gözləmək də lazım deyil. Döyüşe baltayla, yabayla gelir. Elimize bir tane silah düşen de o latifedeki kimi kırgın düşür. Allah'ın patronunu tapa bilmiyor. Mal hayvan satıp alır. Es bilmeyen mal hayvan kurtarandan sonra ne inleyecek? Ha, silah problemdi. Ermenilerin əsgəranda bir tane BTR'i var. Yığıb bizi boğaza. Nazirlik iki topçu göndermişti. BTR'i vurmaq əvəzinə Qaraqacada su qülləsini vurmuşdular. Cəmaatın əlindən güclə aldım onları. Bunlar ölkəni dağıdır. Biz də burada boş yerə cavan-cavan uşaqları itiririk. Möhkəm ol, ruhdan düşmə. Ruhu topa qoyub atmaq olmur axı. Bir yandan da bu ermənilərdə Levon adlı bir qərargah rəisi peyda olur. Kim? Levon? Ha, gəlmələrdəndir. Cəlladlıq eləyir köpəy oğlu. Kəndlərə girib arvaq uşağı qırır. Əzrail de elə bil, biraz bizə patrondan filandan kömək eləsəydin, sevinərdik valla. Yaxşı, uşaqları göndər, 3-4 avtomat verim sizə. Allah köməyin olsun. Göndər ha, gözləyəcəm. Oldu. Salam, komandir. Hafsa! Avakik! Rüderik! Darbek! Darbek! Kum! Şarbek! Gaz! Barev, Zim Warner. Salam əskərlər. Sizə yeni gəlmiş əskərlər kimi bircə dəfə aydınlaşdıracam, sonra tələb edəcəm. Müharibənin öz qanunları var. Kim bu qanunlara əməl edirsə, sağ qalır. Başqaları, əməl etməyənlər, ölürlər. Bu qanunlar qan bahasına yazılmış qanunlardır. Əgər sizlərdən kimsə bura qan tökmək əvəzinə oynamaq üçün gəldiyini düşünürsə, böyük səhv edir. İkinci məsləhətim, məqsədə çatmaq və sağ qalmaq üçün Azərilərin heç birinə aman verməməlisiniz.
Kınıra var üçün mi demek? Künük nere? Yerek et nere? Kadınlara ve kocalara da. Koç Megin. Kanan. Südemer uşaklara da. Gelerin. Cahillerin. Katına gel yere heç kime aman vermeye olmaz. Et dur keri çeki. Bu Türklerin kökünü kesmek lazımdı. Barze. Aydındı. Barze Balorin. Salam abala. Salam. Necəsən? Babatım. Çörək yiyirsən? Yemirəm. İti kimi yorulmuşum. Qoy bir iki saat yatım. O yadarsın. Heç olmasa bir stəkan çay sonra yat. Çox üstə olmasın. Elə biraz var altını söndürmüşəm. Musa'nın anasının ayağlarını kesipler. Düzdü. Ha. Yazıklar. Evinde anasını acama adı bir günü salan. Karakacı'ya bomba düşüp. Biledi. Biz bu Türkler niye gelmiyorlar? Gelipler ayana, gelipler. Şükür, çok şükür. Biz balaca gayret necədi? Yaxşıdır. Komandiri kömək eləyir. Corab toxumuşam onun üçün. Apararsa. Yaxşı. Apararam. Bala, deyirsən qəbir sandığa qırat düşməyin. Düşüb. Qorxma, kişinin qəbri salamatdır. Görən bu gecədə qırat atacaqlar. Bilmirəm. Hazırıq. Hücuma keçək. Başlayın. Tez olun. Hücuma keçirik. Thank you.
Araçı, gel be. Ona ağırlık kesici verin. Sarıksın da işin təcili. Baş üstə doktor. Biraz asılı ol. Yaxşı, yaxşı, yaxşı. Qoy yerə. Şenli'den yaralıları getirdiler. Niye axıra qədər vuruşmamısınız? Ben neyini bilərəm? Görmüşsün, soğuşamışlardı. Onların soğuğu iç dəfələrlərini silah götürürlər. Tankı görən kimi. Sən zabitsən! Hanı sənin zabit şərəfin? Bağla qumbaranı belə və at öz bu tankın altına! Hər şey dözməyə hazırıq. Biz de bu uşaq uşaqla düşmən qabağına çıxmaq olmur. Elə belə terrorçu deyil. Interpol da tutabilmiş. İndi de gelip oturup Qarabağda cəllallıq eləyir köpayalı. Deyilənlərə görə bir yerde dayanmır. Ermənilər yaman bək yapışırlar ondan. Biz onun hərəkət istiqamətlərini bilirik. Rasiyada danışıqlarını tutmuşuq. Neyse. Ben size bir rasyo vereceğim. Bir de onun esas herlendiği erazileri. Ne diyorsun? Bacarar? Drakon bacarar. Dara düşseler, abladaki uşaqlar kömeğe eriyebilirler. Ama 7-8 kilometre içeri girmeyi lazımdı. Aydındı. Thank you.
Bura qabaq musiqi məktəbi idi. Çək məni, bura! Yürü, it qızı! Gel görün. Burak. Geç. Ermeni kızıdır. Götürdü bizi. Levon'u tanıyırsan. Ne Levon? Hansı Levon'u? Yalan deyirsən. Tanıyırsan. Bilmirəm hansı Levon'u deyirsən. Tanımıram. Hə, tanıyıram. Tanıyıram. Dinlən buradaydı. Gecə getdi. İndi ardadır. Bilmirəm, öldürmə məni, bilmirəm, bilmirəm, bilmirəm. Yalan deyirsən, düzündür. Məni, bilmirəm, məni öldürmə, bilmirəm. Burax bunu. Necə yəni, burax? Mən arvad davası eləmirəm. Biz torpaq davası eləyirik. Mənim adım sənə lazım deyil. Çıx gel. Nə siqaret çəkərdin? Bozbaş yemək istəmirsən? Bozbaş istəmirəm. Amma siqaret çəkərdim. Amma mən bozbaş da yiyərdim. Siqaret də çəkərdim. Sən nə istəyirsən? Hey! Yaxşı, sakit olun. Bura söhbət eləməyə gəlməmsiniz. Drakon. Hə? 2 gündür bu it oğlunu tapa bilmirik. Hələ çox axtaracaq. Tapana qədər. Bu boyda Interpol neçə vaxtdır tuta bilmir. Biz necə tutacaq onu? O Interpoldakıların ana bacılarını doğrayıb quyuya tökməyib. Bizimkiləri doğrayıb. Tapmaq lazımdır onu. Soruşmur. Geç. Hara istiyor. Geri dedim, geç. Hara gidiyor. Geç. Bırak onu. Çakal. Ara. Ara bilmirəm. Yox, sənin qardaşını mən öldürməmişəm. Mən qardaşımı demirəm. Onu anam qurban demişdi vaxtında. Yox, mənim xəbərim yoxdur. Qırılanları deyirəm, qus həcvab. Qadınları, uşaqları deyirəm, məhv eləməkdən həzz alırdı. Qus, qus həclav, qus! Qus!
gezen tapmışam. Levan səsidir. Nə danışırlar? Ver mənə. Levan Tuğdadır. Kiməsə deyir ki, saat 10'da Nuraşenə gəlsin. Birdən gülablıya girərlər, ha. İndi başqası ilə danışır. Onu da Nuraşenə çağırır. Deməli, saat 10'da. İndi saat neçədir? 7. Buradan Nuraşenə 5-10 kilometr olar. Meşənin içi ilə geçsək, yolu biraz da qısaldarıq. Həh, getdik. Salam qardaşlar. Nə istəyirsən? Yaralı döyüşçüyəm. Məni də aparın Nuraşenə. Bəs sənin dəstən ana? Səhər Nuraşenə gediblər. Mən geridə qalmışam. Uşaqlar qayıtdı. Salam, bratan. Salam, salam. Salam, həmişə evdə eşildə. Sağ ol, salamat. Levonu tuta bildiniz? Necəsən? Sağ ol, yaxşıyam. Salam, uşaqlar. Salam, bratan. Həmişə salamat olasın. Həmişə evdə eşildə. Ay uşaqlar, bir dəqiqə deyək. Salam. İtələmə bir dəqiqə. Salam, salam. Ay uşaq, ay kişilər. Bir dəqiqə deyənin də ha. Hey. Ay uşaq. Mən nə eləmişəm axı? Beni. Drakon. Vallahi elə bir ki erməniyəm. Sən. Nə? Ermənidən də pissən. Çarçalvar nə? Drakon, nə danışırsan sən? Ya sən buradan tuman çap gedəcəksən ya da heç getməyəcəksən. Ay kişi, mən bu rayonda
5 kişiden biriyim. Sana kurban olum. Hamısın atasıyla çöreği kesmişim. Senin başına dönerim ben. Ben bilseydim ki sen istiyorsan, vallahi billahi sen göndermişsen bir şey fikirleşerdim de. Çıkar şavarını. Neden namus çökme oğlu. Sen çaşmışsan. Bura bak. Adın diyesen kulağına değil. Benim şalvarımı çıkardan hele. Drakon besti. Sen karışma. Ona olan oldu dayı besti. Sana dedim axı. Sen karışma. Şalvarını çıkartmayacak. Küçük sen ne vaxtdan kişi oldun ha? Hiç kim yakın gelmesin. Umutsuz ayrım da. Ne bakırsınız? Ayrıl da ola. Yakın düşme dediler. Küçük. Silahı nöbetçiye tahvil ver. Sen de. Ben onsuz da onu vuracağım. Sen onda birinci beni vuracaksan. Koy Ermeniler bayram eylesin. Silahı tahvil ver. Silahı mənə sən verməm, sən komandir. Sən də alasan. Drakon! Pələng! Sən ölmüsən! Drakon! Qoy geçsin komandir. Toxunma. Nə üstündə boğuşurdular? Musa'nın anasını aparıblar Bakıya. Həkim 1000 manat pul istəyir. Drakon da uşaqları göndərib ki, baza müdüründən istəsinlər. Bu bir qeyrət də verməyib. Aydındır. Ay Allah kömək ol. Ay Allah sənə qurban olum. Özün kömək ol. Qurban olum ya Allah. Eşidirəm yoldaş katib. Nədə, eşitdim könüllər şalvarımı çıxartmaq istəyir. Hə? Gərək çıxardıydılar. Yoldaş katib. Sən bir kəndir tap özü varsa, şəhərdən milyonlar yemisən. Cəmada 5 manat xərcləməyə qarın ağrıyır. Amma lazım olmayan adamlar istəyəndə yürə aparırsan. Yoldaş katib, vallahi mən... Sözümü kəsmə. O bədniyabət buxalter və tapışır, hər batalyona 10-15 min pul göndərsin. Kalbasa yemeğinden karınları birbirine yapışıp. Başta yoldaş geldi. Mütlak çatırarak. Narahat olmayın. Sizi Ağabey çağırırlar yoldaş katip. Bura bax. Sabah oradan 100 min götürersen. Her batalyona 10-15 min vermek lazımdır. 100 min? Bəli, 100 min. Min kere demişim, başvarı geldi, sokma. Baş üstə, necə məsləhətdir? Bura bax. O, pələng deyirlər, nə deyirlər? Sizə qonşudur? Nə var, nə yox? Bəy, bu başı xərəb deyil. Əlimdə 3 dənə patronum var. Deyir birini ver mənə. Hə, ver də. Nə olsun? Bəs sən nəsən? Hə, qalq ola. Yürüsün orada. Komandir. Al sigareti. Komandir. Eşidirəm. Bir qələt deyiləmişəm. Denən silahımı versin. Sabah baxarıq. Qalayk. Eşidirəm, komandir. Həkim Musa'nın anası üçün nə qədər pul istəmişdi? 1000 manat. Burada 250 manatı. De uşaqlar yıxsınlar, apar ver onlara. 5 manat. Sür. Bura bax, çox səs-küy salma. Baş üstə.
Qrad atırlar. Bismillah, bismillah. Yuxayı bala qrad atmırlar. Səni çağırırlar. Kim çağırır? Drakon? Rəhmətli atanın mühasibidir. Xeyir ola gecə vaxtı. Xeyirdir. Maşında bir nəfər var. Sənlə danışmaq istəyir. Maşında niyə? Burada söhbət eləmək olmaz. Maşın yaxşıdır. Axşamın xeyir dostum. Əyləş. Xeyirdir mi? Xeyirdir, əlbəttə xeyirdir. Day, sən mənə görə özünü əjdahanın ağzına atmışsan. Atanı da yaxşı tanıyıram. Tonlarla çörək kəsmişik. Keç otur. Otur. Allah səni saxlasın. Sən ki məni o boyda bir avuçluqdan qutardın. Bax, mən də, mənim balalarım da ömrümüzün axırına kimi sənə borcu yox. Nə sənin, nə də balalarımın, mənə borcu yoxdur, rəis. Sözlü de. Al, götür. Bu nədir? Aç gör nədir. Bu pula maşın da ala bilərsən, evlənə də bilərsən, Bakıda ev də ala bilərsən. Musa'nın anasına 1000 manat pulu qıymadın. Nə olub indi havayı pul paylayırsan? Havayı niyə? Həyatımı xilas eləmişsən. Rəis, uzatma. Məndən nə istəyirsən? Drakon deyibsə, o səni mütləq vuracaq. Rəhmətliyin oğlu günün gün ortaçağı o boyda deputatı vurdular ki, mənə dedilər ki, deyirəm, bəlkə o səni vuranacaq, sən onu vurasan. Necə çatmışsan? Arvad keçinib? Yox, salamatdır. Musa Bakıdan xəbər göndərib, ona görə gəlmişəm. Arvad keçinib, hə? Yox, yox. Gözlə bir dəqiqə. Ala bunu. Bu nədir? Pul. Pul? Körsən, görmürsən? Puldur da indi. Musa'nın dostları göndərib Bakıdan. Arvadın müalicəsi üçündür. Nə səfi-səfi danışırsan. Musa boyda Bakıda dərman almağa pul tapmır. Nə dost? Hansı dost? Dostlardan biri sən özün. Acından gün orta durursan. Zəhləmi tökürsən. Dostları olmasın olsun yaxşı oğlanlar. Al ged arvadı müalicə elə. Evizi tikdir. Nə gözvü döyürsən? Qoy cüvvə. Nə deyirəm? Kim göndəribsə, Allah balasını saxlasın. Eşitdim, bugün drakonla dalaşmışsınız. Bax, drakonun ağzından söz çıxıbsa. Bəlkə sabah Seyid Lazım ağanın yanına gedək. Bax, onun sözündən keçməz. Mənim özümə nə gəlib? Yaxşı, köpə basma. Sabah gedək ya yox? Nə bilim. Gedəkdirsən, gedək də. Komandir, sol tarafta bir BTR'ler var. Yolu vurup tezgizlenir. Tek BTR olsa derdi yarı öde. Artırıya sizin için değil komandir. Komandir, ora bak. İcazı ver, məlumat verin. Buyur. Mən Ağqulaqda postaydım. Ermənilərin bir BTR'i, bir granatyotları, iki dənə də pulemyotları var. Saylarını dəqiq bilmədim. Az deyirlər. BTR 360 adındır. İtoğlu yaxşı işləyir. Batalyon! Komandaya kulak as!
Drakon dəstəsiyle sağdan çıxır. Mən mərkəzdən. Qorxub qaçan olsa yerindəcə vurulacaq. Komandaya hazır ol. Yarım saat icazə ver mənə. Mən BT-ri aşırdaram komandir. Vurulacaqsan. Uşaqlar qırılacaq. Batalyon! Drakon BT-ri aşırmaq üçün yarım saat vaxt istəyir. Yarım saatdən sonra komandaya hazır ol. Yarım saat. Komandir silahını verdi. Verdi. Müəllimdən aldım. Bəs granatomiyatı hardan aldın? Yoldan tapdım. Yəqin əsgərlər qaçanda atıblar. Bəs qorxmadın ki səni vuraram? Yox. Niyə? Əlün qalxmaz. Düz atmırsınız. Biraz sağa. Pelengalı çağırın onu. Tez. Yoktu pelen komandir. Nece yeni yoktu. Kapın onu. Mine hedefe değmeyin. Tez ol Drako. Tez hele. Dört beş belə BTR-imiz olsaydı, əskərini çoxdan şumlamışdıq. Vura bilərsən? Vurmağa gəlmişik də. Qız deyil, dəmirdi. Ehtiyatlı ol. Atandan sonra öpərsən, ağız burnun yapışıb qalar üstündə. Məsafə böyüdü. Nə olsun ki? Yəni ki, çətindir. Yaxşı, birinci dəfə deyil ki. Qulaq as. O ağacı görürsən? Hə. Mən gedirəm ora. Qumbara atmaq üçün məsafəyə çata bilim. Yaxşı? Diqqət ol. Thank you.
Narahat olma. Korkma, ben buradayım. Batalyon! Kalk ayağa! Beni vurdular ha? Korkma, boş şeydi. Kardeşimi gör hakkı boş şeydi. Kardeşimi gör hakkı boş şeydi. Draco! Ben ölürüm. Hara ölürsen, sen özüm vuracağım. Bulvarda. Şöyle bana değdi. Sana değse de bileceğim hemen vuruş. Arvanın nereye partiyiz o Draco? Sefe sefe danışma. Biraz da öz. Sen çatlayacağım hekime. Ver içim. Yok. Yok. Olmaz. Olsun da ölürüm. Ver içim. Ciğerim yanır Draco. Ver içim. Kurban olun. Ver içim. Kız görmedim ya.
الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين الرحمن الرحيم مالك يوم الدين إياك نعبد وإياك نستعين اهدنا الصراط المستقيم صراط الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين آمين بسم الله الرحمن الرحيم قل هو الله أحد الله الصمد لم يلد ولم يولد ولم يكن له كفوا أحد اللهم صل على محمد وآل محمد الله رحمت لك Salam aleyküm. Salam aleyküm. Allah versin. Allah rahmet eylesin. Sağ olun. Amin. Allah rahmet eylesin. Ermeniler Karakış tarafından. Çoklu koşun yığırlar. Ahırıncı defa heyli adam itiribler. Yaman acıklı oldular. Bunu senden ve menden başka bilen var? Müdafiye Naziri bilir. 4 batalyon gönderirler. Kimleri? Küçeden yığdıklarını? Aralarında dövüşen uşaklar var. Dövüşenler odaya kırılıp gittiler. Ve orada her bir kesin emel defteri verileceği eline. Yani sevabı çok olanın defteri sağ taraftan sağ eline verileceği, günahı çok olanın sol taraftan sol eline verileceği. Uşağı bunu dünen getirmişti. Deyirdi Türkler gönderip. Kamandire çatacak. Thank you.
Yaşıcıyım! Kartal! Beyler! Gelin! Kaç! Kaç kartalın yanına! Ne köpeği lazımdı! Tez hele! Köpek göndersin! Tez! Şehirlerden gidin. Kargar tarafa gidin. Komandirin yanına. Sen ne durmuşsan? Reis, bes tusaklar nece olsun? Kalonun reisine zeng vur. Deməli, məsələ belədir. Ermənilər şəhərə girir. Siz də çıxıb gedin. Dağılışın. Dağılışın. Necə dağılışın? Biz ilə iş ola. Ara gedə. Rəis. Silahri. Cemaat kırılır. İndi mən ne eləməliyəm? Bu cemaata ne deməliyəm? Kaçın, canınızı qurtarın. Və salam. Sizin
Siz hələ bizi yaxşı tanımırsınız. Bu şəhər də, bu cemaat da çiğ kimi öləcək. Sizsə bu dünyaya nakir gəlmisiniz, nakir öləcəksiniz. Eşidir. Reis. Bu cemaatin hakkı sana halal olsun. Kömek olmayacak. Ölme reis. Ölme. Sen ölmeli oğlan değilsen ölme. Dur reis dur. Yoldaş katip. Gitmek lazım. Maşını xotta gelirim oğlum. Sen bilirsin kiminle danışırsan it oğlu it. Ne diyorsunuz? Hay oğlu. Geriye kaydırın. Geriye. Geriye kaydırın. Geriye kaydırın iç uçağı. Kaydır dala. Hamı dövüşe. Geriye kaydırın. Ne bakırsan ha? İt oğlu. Kayd dala. Kaydın dala. Hamı kaydır dala. Kayd dala. Terpenme. Bırak beni! Bırakın beni! Gördünüz cemaati, verdiniz Güdaz'a! Tez sür de, tez sür! Bırak beni! Bıraktı Derbendi şehre! Harcadı benim uşakları! Əmi, ay əmi,
Ora gedme, orada ermeni var. O gün dayandığın yerde iki nefer askerimizi vurublar.